sağlamlığımız hakkında bunları bilmirik. Gastrit, yazva, köp, kışkırma, 100% sağaldıram. Tibdə 100% anlayışı yoxdur. Bu düzgün bir şey deyil. 40 ildir mənim təcrübəm var. Tibdə böyük balaca söhbəti yoxdur. Sağlamlığımızın qəstinə necə dururuq? Ay insanlar, vaxtında tibbi müayinədən keçin. Sizinsə verdiyiniz aptek dərmanları... Onları gətirib o vəziyyətdə salır ki... Bir dəqiqə, mən dözə bilmədim, təhqirə keçdisiniz. Böyük bir kütlə yanlış yönə yönəlir. Elin sözündə. Ən ağır vəziyyətdə koronavirusu mən müalicə edirəm. Mən çox üzücü. Koronavirusun bitki müalicəsi yoxdur. Bizimkilər daha çox cahildir, bizdə elə cahillər var. Sponsorlar: Argan Vita şampunları, Bioslim çayları, Atlant Ailəvi İstirahət Mərkəzi, Minbərəkət Halal Neymət, Z-Times Xaricdə Təhsil Şirkəti.